Yevgeni Nikolayoğlu Belim. 1970-70-70. İldə keçmiş Kalinovkada Rus ailəsində doğulub. Atası Nikolay Gəyəçöl kəndində mexanizator və kombaynçı işləyib. Zəhmətkeş və robotçu olub. 1989-91. İllərdə Sovet ordusu sıralarında Xabarovsk və Zakarpatiyada xidmətdə olub. 1993-cü ilin fevralın 26-sında Könüllü Qarabağa döyüşü atılır, Ağdərə bölgəsində döyüşüb, mahir döyüşçü və hamının sevimlisi idi. 1993-cü ilin martın 30-unda Ağdərə uğrunda gedən döyüşlərdə həlak olub ki, Bəndəniz jurnalist fəaliyyəti dövründə xüsusi müxbir kimi dəfələrlə o bölgədə olub, məqalələr hazırlayıb. Allah vətən uğrunda şəhid olan Rus Nikolayın bu Rus balasını rəhmət eləsin. Kanala abunə ol, bax və bəyən.